Azərbaycan şəxsiyyətinə salam, müharibə başa çatıb, biz qalib gəlmişik və işğaldan azad olunan ərazilərdə yenidən qurma bərpa işləri gedir. Əlimizdən gələni eləyirik, amma məhz düşmənin, hətta müharibə dövrü, müharibə dövründən əvvəl atəşkəs dövründə, 1-ci Qarabağ müharibəsi dövründə etdiyi əməllərin hələ də altını çəkirik. Söhbət minalardan gedir və məhz bizim ərazilərin minalardan təmizlənməsi ilə bağlı problemlərimizi özümüz düzdür, həll edirik. Amma ikinci tərəfdən bir qayda olaraq düşməndən durmadan minalanmış sahələrin xəritələrini tələb edirik ki, işimiz daha sürətli geçsin və problemlər həll olsun. Amma düşmən bir qayda olaraq ya özünü eşitməməzliyə vurur, ya da ki, konkret olaraq həmin o xəritələri bizə vermək istəmir. Elə bu istiqamətə danışma niyyətimiz var, çünki bu bizim üçün hal-hazırda Qarabağda ən vacib məqamdır. Hüquqşünas Orxan Amaşov Real İnterviyyədə qonağımızdır və hüquqi müstəvidə bu problem öz həllini necə tapa bilər? Orxan mənim, hər vaxtınız xeyir, xoş gəlmiş. Orxan mənim, Qarabağ ərazisi və sayını heç kim deyə bilməz ki, orada neçə min, 10 min və yaxud da ki, 100 min mina var. Amma hər halda bu məsələlərin hər bir mina bizim üçün böyük bir problemdir. Hüquqi müstəviyyə, beynəlxalq hüquqi müstəviyyə hələ keçməmiş ümumi məqamlardan başlayaq. Məhz həmin o Qarabağın minaları ilə bağlı. Əslində qalsa bu bizim üçün, bizə qarşı hətta bu dövrdə belə əsl terrordur. Bəli. Çünki mahiyyət etibarilə aqressiya davam edir. Çünki həmin minaların partlaması nəticəsində bizim mülki əhali xüsusilə ciddi əziyyət çəkir və əgər biz baxsaq, bu müharibədən post-konflikt dövründə olan minaların partlaması hadisəsindən ən çox zərər çəkən insanlar burada mülki şəxslərdir və onların da üçdə biri uşaqlardır, təhsillər olsun ki, çünki heç bir məlumat olmadığına görə onlar təhlükəli zonaya gedə bilərlər. Bu, təbii ki, normal praktikadır müharibədə ərazilərə minaların basdırılması. Düzdür, bu istiqamətdə beynəlxalq hüquqda iki fərqli istiqamət var. Biri var bizim qoşulmadığımız 1997-ci il Ottawa Konvensiyası. O, deməli, piyada əleyhinə minaların istehsalı, onların istifadəsi və s. bu kimi məqamları qadağan eləyir. Biz buna qoşulmamışıq. Ona görə ki, Azərbaycan uzun müddət konfliktdə idi. Yəni, müharibə şəraitində olan ölkələr adətən bu konvensiyaya qoşulmur. Amma buna baxmayaraq, maraqlıdır ki, həmin konvensiyadan irəli gələn tələblərə əsasən məruzələrin hazırlanması, ərazilərin minadan təmizlənməsinin təşkili işində də biz həmin konvensiyaya qoşulan ölkələrdən daha aktiv iştirak etmişik. Bu məsələ Ermənistanın aqressiyası məsələsinə gəldikdə, buna sırf hüquqi baxımından biz əgər qiymət versək, burada vəziyyət belədir. Əvvəllər bu məsələlər çox sərt, imperativ formada tənzimlənmirdi. Tutalım ki, hesab olunurdu ki, hər bir dövlət öz yurisdiksiyası altında olan ərazilərin minadan təmizlənməsini təmin etməlidir. Lakin bu prinsip sonradan dəyişdirildi. Konvensional silahlara dair 1980-ci il konvensiyası var. Onun ikinci protokol əlavə edilibdir. Həmin protokolda göstərilir ki, minanı bastıran tərəf hüquqi məsuliyyəti daşıyır. Yəni, əgər konflikt olan tərəflərdən biri minanı bastırdığı ərazidən geri çəkilibsə və həmin ərazi üzərində kontrol imkanları yoxdursa, bu onu məsuliyyətdən azad etmir. Konflikt yekunlaşdıqdan sonra o qarşı tərəfə həmin minaların təmizlənməsinə yardım etməlidir. Yəni, həmin minalardan təmizlənmə işini asanlaşdırmalıdır. Əgər biz baxsaq, beynəlxalq praktikada bu asanlaşdırma deyəndə söhbət nədən gedir? Birləşmiş Millətlər Təşkilatının 1995-ci il Rwanda ilə bağlı rezolusiyası var. 1997-ci il Xorvatiya ilə bağlı eyni məzmunda olan, eyni tərkibdə olan rezolusiya var. Burada göstərilir ki, qarşı tərəfə maddi və texniki yardım göstərilməlidir. Ermənistan bu istiqamətdə bizə maddi və texniki məlumat verməlidir. Bu maddi və texniki məlumat nədən ibarət ola bilər? Bu, ondan ibarət ola bilər ki, onlar bizə həmin minalarla bağlı xəritələri təqdim etsinlər. Onların argumenti ondan ibarətdir ki, biz artıq həmin əraziyə nəzarət etmirik və həmin əraziyə nəzarət edən ölkə olan Azərbaycan bu məsələni həll etməlidir. Lakin bu, konvensiyanın müddiasının yarımçıq tövsifinə əsaslanan bir yanaşma tərzidir. Digər tərəfdən onlar deyirlər ki, bizdə o minalarla bağlı məlumat yoxdur. Hər bir dövlət
xüsusilə də məsəl üçün uzaqdan idarə edilən minalarla bağlı və digər formada minalarla bağlı həmişə onu bastırdıqda eyni zamanda onlarla bağlı məlumat bazası hazırlamalıdır. Yəni minanı sadəcə olaraq müharibə şəraitində bastırmaqla sonradan onun haqqında olan məlumatı qarşı tərəfə ötürməmək bu vasitə deyil. Yəni bazanın, məlumat bazasının hazırlanması bu Ermənistanın üzərinə düşən hüquqi məsuliyyətdir. Və digər tərəfdən, bunun digər bir hüquqi tərəfi də var. Burada eyni zamanda ekologiya çox böyük ziyan dəyir. Həmin minalar demək olar ki, oradakı olan ekoloji vəziyyəti çox ağır vəziyyətə salıbdır. Sırf kimyəvi tərkib. Bəli, kimyəvi tərkibdir. Bu həm də eyni zamanda beynəlxalq hüquqda ekoloji cinayət məsələsini gündəmə gətirir. Və çox maraqlıdır ki, minanın özünün hazırlanması, bastırılması üçün xərc, yəni nə qədər pul lazım, nə qədər vəsait ki, sərf olunur və nə qədər zaman sərf olunur. Bu, sonradan bu minalardan təmizlənmə işindən qat-qat asandır. Yəni, məsəl üçün, bəzi mənbələr qeyd edirlər ki, Ermənistan tərəfi bizim indi azad olmuş ərazilərdə vaxtilə 350 milyon vəsait xərcləyərək minaları bastırıbdır. Yəni, lakin bundan təmizlənmə işinə biz əgər baxsaq, Azərbaycan təqribən 0,6-1 milyard təqribən xərc çəkməlidir və əgər hadisələr indiki sürətlə getsə, 10-12 ilə biz o əraziləri tamamilə minalardan təmizləyə bilərik. Bu, ciddi olaraq Ermənistanın bizə qarşı olan aqressiyasının davamıdır. Əvvəllər konkret olaraq bizim əraziləri işğal altında saxlamaqla bu aqressiyanı davam etdirirdilər. İndi isə işğal, bizim işğal azad edilmiş ərazilərə qayıtmamızın qarşısını bu cür qeyri-hüquqi yollarla almaqla bu aqressiyanı davam etdirməyə çalışırlar. Mütləq qaydada onlar bizə xəritələri təqdim etməlidirlər. Bu onların hüquq məsuliyyətidir. Amma onları necə biz buna məcbur edə bilərik? Təsdir olsun ki, bu daha çox siyasi təzyiq ilə həll oluna bilər, nəinki beynəlxalq hüquqün hansısa normasının tətbiqi ilə. Təbii ki, hüquq həmişə bizim arxamızdadır, amma güc fərqli bir məsələdir. Mən məhz o minalı sahələrlə bağlı bir sıra dünya praktikasına baxırdım. Ümumiyyətlə, müharibə gələn ərazilərə, məsələn, Holland yüksəkliyi uğrunda 67-ci ilə gedən müharibədə Suriyanın bastırdığı minalı sahələr var idi ki, həmin o minalı sahələr sonradan İsrail üçün böyük problem yaratdı. İsrailin praktikasında nə baş verdi? İsrail həmin o ərazini minadan təmizləməkdənsə, sadəcə olaraq orada yollar açdı. Və həmin o əraziləri sadəcə olaraq qadağan olunmuş zona kimi təyin elədi və ora artıq heç kim keçmir. Bu düzdür, bəlkə də həmin o Holland yüksəklikləri üçün keçər bir variant, amma bizdə ərazi konkret olaraq bizim torpağımız olduğundan burada qadağan olunmuş ərazilər biz təyin eləyə bilməliyik. Və hətta mən niyə görə bütün bunların hamısını yadıma salıram? Əgər biz dediyiniz kimi məhz beynəlxalq müstəvidə bu istiqamətdə aktiv işlərə başlasaq, hansı təzyiq vasitələri, siyasi təzyiq vasitələrindən əla, bəli, razılaşmalara onlar mütləq əməl eləməlidirlər. Amma konkret olaraq Avropa və yaxud da dünya çapında hansı müstəvidə, hansı hüquqi nöqtəyi nəzərdən olaraq daha hansı təzyiq vasitələrimiz ola bilər? Beynəlxalq humanitar hüququn deməli, bu məsələləri tənzimləyən hissəsi ilə bağlı məcəlləşdirmə işi aparılıbdır BMT-nin müvafiq qurumu tərəfindən və orada şərti olaraq qaydalara bölüblər beynəlxalq adət hüququnun müxtəlif hissələrini. 83-cü qayda var, o qayda o deyir ki, deməli, minaların təmizlənməsi, onların deməli, ərazidən çıxarılması və s. bundan bağlı məqamları tənzimləyir. Burada məsələ kifayət qədər həm bir tərəfdən mürəkkəbdir, digər tərəfdən isə çox sadədir. Sadə tərəfindən ibarətdir ki, beynəlxalq hüququn göstərişi var ki, tərəflər qarşıdurma bitdikdən sonra qarşılıqlı əməkdaşlıq etməlidirlər, bircə komissiyalar yaradıla bilər və razılıq əldə etməlidirlər ki, ərazilər minalardan təmizlənsin. Yəni, razılıq əldə etməlidirlər. Və bu, qısa müddət ərzində baş verməlidir. Bu, beynəlxalq adət hüququnun göstərişidir. Bizdə problem biraz ondan ibarətdir ki, 9 noyabr bəyannaməsində biz minalarla bağlı heç bir müddəyə ora daxil etmədik. Yəni, burada Ermənistana təzyiq etmək olar, lakin bizim aramızda minalarla bağlı heç bir razılıq hərəkəti əldə olunmayıbdır. Mən hesab edirəm ki, ən optimal variantlardan biri Ermənistan dövlətinə beynəlxalq ictimaiyyətin, xüsusilə də regionda olan mühüm dövlətlərin təzyiqi nəticəsində bizim aramızda belə bir anlaşmanın
olmasını təmin etməkdir. Çünki qarşılıqlı anlaşma olmalıdır. Digər tərəfdən isə sözsüz ki, beynəlxalq təşkilatları bu işə cəlb etməklə Ermənistana qarşı təzyiq mexanizmi formalaşdırmaq olar. Yəni bizim aramızda bu məsələ ilə bağlı anlaşma olmalıdır. Beynəlxalq aləmdə mina, siz bilirsiniz ki, dünən səhv eləmirəmsə, minalarla bağlı xəbərdarlıq və minaların təmizlənmə aksiyasına dəstək günü idi. Və belə bir şəraitdə Ermənistanın minalarla bağlı xəritəni bizə verməməsi onların beynəlxalq aləmdə ciddi təzyiq və ciddi tənqid qarşısında qalmasını təmin etmək üçün bizə ciddi imkanlar tanıyır. Onlar qınağa məruz qalmalıdırlar. Lakin əgər söhbət ümumi məsələdən gedirsə, bu məsələ dünyanın hər yerində aktiv şəkildə qalır. Dünyada təqribən 60 ölkədə minalar var, yəni minalardan azad olmamış ərazilər var və təqribən hesablayırlar ki, dəqiq sayını əlbəttə bilmək mümkün deyil, təqribən 110 milyon mina hal-hazırda aktiv şəkildə yer kürəsinin müxtəlif yerlərində mövcuddur. İndi dünyada ən çox bu Əfqanistandadır. Hesab olunur ki, müəyyən o texnologiyanın tətbiqi nəticəsində onu tamamlayır. Ilə zərərsizləşdirmək mümkün olacaq. Liviyada və digər konflikt zonalarında var. Biz bu məsələdə bizim beynəlxalq hüquqla müdafiə olunan maraqlarımız çox aydındır. Biz Ottawa konvensiyasına qoşulmamışıq. O konvensiya antipersonal, yəni piyada əleyhinə minaların istehsalı, saxlanılması və istifadəsini qadağan edir. Çünki bizim müharibə zamanı təmas xətti boyunca həmin minalardan biz istifadə edirdik və belə bir şəraitdə biz həmin konvensiyaya qoşula bilməzdik. Lakin bizim, yenə də bayaq da mən qeyd elədim, konvensiyaya qoşulmamamıza baxmayaraq, biz hər zaman məruzələrlə çıxış etmişik, BMT-nin müvafiq qurumuna bu barədə məlumatlar vermişik və bizim axı minalanmış ərazilərimiz yalnız Dağlıq Qarabağ boyu deyil, eyni zamanda Sovet dövründən qalma poligonlar var, məsələn, Salaoğlu bazası var, harada ki, kifayət qədər bu qalıbdır. Və biz maksimal dərəcədə bu işi effektiv görmüşük. Konvensiyaya qoşulduqdan 10 il sonra bütün dövlətlər həmin o minadan təmizlənmə işini yekunlaşdırmalıdırlar. Əgər onlarda bu alınmırsa, müxtəlif səbəblərdən, onda onlar müraciət edə bilərlər, yenidən bu müddət uzadıla bilər. Mənim demək istədiyim əsas məsələ ondan ibarətdir ki, bu məsələdə Ermənistana qarşı təzyiq etməklə onları bu minalarla bağlı bir anlaşmaya məcbur etmək lazımdır. Əks halda mexanizmlər kifayət qədər qeyri-effektiv ola bilər. Mən mina xəritələri ilə bağlı bir məqama toxunmaq istəyirəm. Bəlli məsələdir ki, hərbdə konkret olaraq, əgər sən hansısa bir müdafiə xəttində qurursansa, mütləq əlində olan o taktiki xəritələrdə hər bir məqam göstərilir. O cümlədən öz müdafiə xəttinin qabağında və yaxud da ki, arxanda qoyduğun həmin o minalı sahələr mütləq o xəritədə göstərilir. Və təbii ki, bu xəritənin bizə təqdim olunması vacibdir. Və əks tərəf, ermənilər deyəndə ki, bəs bizdə belə bir xəritə yoxdur, mənim aləmdə başqa bir paralel yaranır ki, mən maşını sürürəm, amma açarsız. Köhnə sovet maşından nəzərdə tuturam. Yəni, necə ola bilək ki, sən maşını sürəsən, açarın olmasın. Və yəni, bu dərəcədə bu sadə bəsit bir şeydir və əks tərəf düşmən deyəndə ki, məndə bu xəritə yoxdur. Yəni, aydın məsələdir ki, kör-kör-kör-kör bu xəritələr var. Amma düşmən deyəndə ki, yox, məndə belə bir xəritə yoxdur. Ona necə subut və vadə eləmək olar ki, bəs çobut desə yalan danışmadı. Axı, hərbçilər çox gözəl bilirlər ki, bu xəritələrdə nə göstərilir, nə göstərilir. Siz hərbi reallığı əks etdirirsiniz. Hərbi ekspertlər, bu sahəni bilən adamlar başa düşürlər ki, əgər ərazi minalanıbsa, əgər minalar ərazi bastırılıbsa, mütləq bundan bağlı hansısa bir məlumat onu bastıran tərəfdə olmalıdır. Bayaq da qeyd elədiyimiz kimi, ərazini minalamaq, sonradan həmin ərazidən çəkildikdə minaların təmizlənməsinə yardım etməmək imtiyazı yaratmır. Yəni, qısaca olaraq bayaq qeyd elədiyim 1980-ci il konvensiyasının ikinci protokolu 96-cı ildə də yenidən dəyişdirildi və onun dili daha da imperativləşdirildi ki, mərmini bastıran tərəf məsuliyyət daşıyır onun götürülməsinə, onun zərərsizləşdirilməsinə. Burada iki məqam var. Birincisi, hərbi nöqtəyə nəzərdən bu mümkün deyil ki, onlarda bu xəritə olmasın. Bunu biz təzyiq vasitəsi kimi onlara beynəlxalq danışıqlar zamanı öz mövqeyimizi ifadə edəndə sözsüz ki, bunu əsas argument kimi istifadə edəcəyik. Digər tərəfdən isə minanı bastıran tərəfin üzərində beynəlxalq hüquqi öhdəlik var ki, onunla bağlı xəritələr və yaxud da məlumatlar onlarda olsun. Yəni, minanı bastırmaq və sonradan onunla bağlı məlumatı
karşı tarafı vermeme veya da iddia etmek ki böyle bir məlumat yoxdur. Bunun özü beynəlxalq hüquqi məsuliyyət daşıyır. Yani Ermənistan dövləti bizimle beynəlxalq mövqeyini ifade edəndə deyəndə ki, bizdə onlarla bağlı xəritə yoxdur. Onlar əslində öz beynəlxalq hüquqi məsuliyyətlərini bir növ etiraf etmiş olurlar. Bu da onların mövqeyinin deməli sistematik olmamasına irəli gəlir. Minalarla bağlı məsələdə bizim Azərbaycanla Ermənistanın fərqi prinsipal olarak ondan ibarətdir ki, bizim üçün minadan təmizlənmə texniki məsələdir. Ona görə ki, konflikt qurtardıqdan sonra beynəlxalq hüququn tələblərinə uyğun olaraq tərəflər qarşı tərəfə maddi və texniki məlumatlar verməlidir, yardım etməlidir, komissiya yaradılmalıdır, müxtəlif əlaqədar beynəlxalq qurumları bura cəlb etmək lazımdır və s. Bu məsələnin bir tərəfidir. Lakin məlumatı verməməyin özü, yəni məlumatın olmamasını iddia etməyin özü hüquqi baxımdan əsaslı mövqe deyil. Aha. Bu məqamı var. Deməli, hər bir halda düşmənin, biz bilirik ki, düşmən bunu bilir. Bəli. Amma deyir ki, mən bilmirəm, yəni bu bizim üçün heç bir əsas sayılabilir. Mütləq onu vadar eləmək lazımdır ki, o məlumatları bizə ötürsün. Bəli, mütləq onu vadar etmək lazımdır. Çünki düşmənin mövqeyi bizim mövqeyimizdə biz buna texniki məsələ kimi baxırıq ki, bu verilməlidir. Onlar isə bunu siyasi məsələ kimi baxırlar. Çünki onlar hərbi əsir məsələsi var. Biz keçən dəfə sizinlə ünsiyyətdə bu məsələyə toxunmuşduq. İstəyirlər ki, minadan təmizlənməklə bağlı, mən belə başa düşürəm hər halda, onların məlumat verməməsi, onların bizimlə beynəlxalq danışıqlarda Dağlıq Qarabağın gələcəyi ilə bağlı onlara xüsusi bir arqument versin ki, bizdən nələrisə alsınlar və ondan sonra məlumatı versinlər. Bunu siyasi danışıqlarda manipulyasiya vasitəsində kimi istifadə etmək istəyirlər. Anladım. Minnətdaram sizə Orxan mənim. Çox sağ olun məlumatlara görə. Uğurlar. Hüquqşünas Orxan Amaşov bugün Real İntervivdə bizim qonağımız idi və məhz minalarla bağlı məqamlara toxunduq. Düzdür, düşməndən istər-istəməz neyin hissələsin biz o xəritələri alıb əraziləri onsuz da təmizləyəcək. Amma bir adi vətəndaş olaraq mən evimi görmək istəyirəm, mən mütləq Qarabağa gedib orada evimi görməliyəm kimi fikirlərdən vaz keçib. Sonradan bu bizim üçün sonuncu gediş ola bilər. Minaya düşə bilərik. Və mina təhlükəsi hər an, hər yerdə Qarabağda var. Hər halda minanın 15-20 santimetrliyindən keçən bir şəxs kimi bunu deyirəm. Salamat qalın, əsası odur.